sebreyle barmağım. Bilgisayarda sevdiğim o kızın adını yazdım. Dünyanı başıma uçurttu nece, kaçırttı hayatın dadını yazma. Yazma bu dolaşık ömür yolunda, ne sonuç bellidir ne marak kalır. Dilimin ucunda kırdı sözler, susuz sehra kimi dereva kalır. İlhamım bir çağlar şelaleydi, indi damlaya da hesbeten yazma. Qanatsız qartalam, ışıqsız bir ev, ağrıyam, əzabam, möhnətəm, yazma. Gözlər şişələnib, sözlər soymuş, onsuz məni görmüş körlər şəhəri. Ayaq izlədir, izləridir yollarım boyu, çəkdiyim hər nəfəs xatirələri. İçimi oxuyan gözlər necə oldu, ruhumu titrədən sözlər necə oldu. Fəsillər dəyişib yerini tamam, payızdı, yazışdı, bilmirəm, yazma. Sənsiz yaşamaram demişdim ona, hansı ümidlərlə ölmürəm, yazma. Yazma, ağarıb ay, qaralıb günəş, o gəzən yerlərdə coşan küləkdir. Yazma, qoy görməsin göz yaşlarını, görsə qalib kimi sevinəcəkdir. Elə bir İlləri yaşamamışam, boş şeydir, heç qarda həyatdan başqa. Səbr ilə barmağım, bilgisayarda bütün adları poz, bu addan başqa.